balam mare giderler. Ben adam çalar yara balam mare gider ayayım. Ben adam çalar yara balam mare gider. Yüreğimde o kadar sevgi vardır bedene, necə ki bülbül şeyda olur aşık kemene. İndi Fərhadı gerekdir mən olaydım bugünü, çünkü mən aşıqam hər xosrov işinin üzxene. Bu sözleri koyup mən hansı sözleri oxumalıyam ki? Ya Rəbb bəlayı eşq ilə qıl aşina məni, birdən bəlayı eşqidən etmə cüda məni deyən Məcnun mənim qəlbimdə mənim filosofumdur. Mən sənət aşiqiyəm. Allah Teala məni sənət üçün yaradıb. Mən muğama aşiqəm. Muğam da mənim aşiqim. Mənim ilk sevgilim muğamdır. Sadəcə bir kətçi balası olmuşam. Dağın döşündə 6-7 evi olan bir məhəllədə dünyaya göz açmış. Çiğ kərpicdən tikilmiş iki göz evdə, iki gözlü evdə anadan olmuş. Həmin evdən dünyaya muğam pəncərəsi açmış Can Əli Əkbər var. Arxada qalıb və bu 50 ilin 25-ini siz bilavasitə muğamların ifasına sərf eləmişsiniz. Və muğamlarımızın bugünü, sabahı, bir qədər də dünəni barədə nə fikirləşirsiniz? Mən muğamın dünəninə hörmətlə yanaşmışam. Bugününə qayğı göstərmişəm. Sabahına mütərəqqi gözlə baxıram. Mənim üçün xalqımın muğamı bizim milli musiqinin Qur'anı kimidir. Kimə ixtiyar verir, hansı mollaya ixtiyar verir ki, o Qur'anın bir surəsindən qələt oxusun. Və yaxud da Yasinin sözlərini qələt tələffüz eləsin. Heç kəsə icazə verilmir bu. O cümlədən də bizim xanəndələrə icazə verilməməlidir bu iş. Bir axsaqqal olmalıdır bu işdə. Kimə ixtiyar verilir ki, o muğamı biməna oxusun? Və hadə ki, muğam zəngin bir, əzəmətli bir ulu babamızdır. Ulu babaya elə bir yana baxalarmı? Ha, hər bir millət öz ulu babasını əzmlə xatırlayır. Bəs bizə nə olub? Muğamımız gözümüz qabağında naşı əllərə verilir. Mən çox cəsarətlə deyərdim. Naşı əllərə verilir muğamın ifası. Çox qəribədir. Elan olunur rast, onun 3 hissəsi oxunur, 4 hissəsi oxunur. Bəli, bundan muğam və böyüməkdə olan xanəndə nəsli deyir ki, düzü bu imiş belə oxudurlar. Bu qədər ki, yanğı var sizin ürəyinizdə bizim muğamlarımızın təbliğinə. Nə cəb müəllimlik eləmirsiniz? Telli xanım, bu biraz təsir edici sual oldu mənim üçün. Ona görə ki, əfsuslar olsun ki, hələ muğam mövcud olan musiqi məktəblərimizdə mən deyərdim ki, mən yada düşməmişəm. Düşsəydim, özümü xoşbaq sayardım. O arzu ilə yaşayıram. İstərdim ki, mən öz səsimdən, ahəngimdən, avazımdan, zəngilərimdən kiməsə, hansı bir azərbaycanlı balasınasa pay verərim. Bəs siz kimdən almışsınız bu sənət payını? İlk ilhamımı, ilk o çeşmədən içdiyim su atamdan mənə yadıya qalıb. Atama da atasından yadıya qalıb. Yəni, bizim ailədə səs problemi müşkül məsələ deyil. Hansı musiqi alətində muğamlarımız daha gözəl və daha ürəyə yatan səslənir? Əgər muğam tarın 22 pərdəsi üçün ölçüdə bikilməsəydi, onda xanəndə də olmazdı. Əgər Füzuli varsa, muğam da var. Mən deyərdim, muğam Füzulinin özüdür.
Mən muğamı oxuyanda, mən fikirləşmirəm ki, o muğamın bu şöbəsində hansı xalları, hansı güşələrə vursam gücələr. O Allah mənə pay verib, o Allahın qüdrətinin özü gəlir məndə. Mən bir gün 10 dəfə çağırıca oxusam, biri digərindən seçilməlidir. Hamısı da fonda gediləsi muğamlar olacaq. Canım əmim, gənclərə tövsiyəniz? Xan əminin bir sözü həmişə mənim üçün örnək olub. Xan əmi 70 illik yubileyində çox gözəl bir söz idi. Sizə xan əminin bir tövsiyəsi var. Mən bu xalq sənətini öz böyük sənətkarlarımdan, Cabbardan, Seyiddən, Məşəmməd Fəzəliyevdən, İslam Abdullayevdən, Əskər Abdullayevdən öyrənmişəm. Vicdanla, namusla, qeyrətlə bu günə qədər çatdırmışam, bu günə qədər. Sizdən xahişim budur ki, bu xan əminin xahişidir. Siz də bunu elə öyrənin ki, gələcək nəslə bu qədər aparır. Bu tövsiyəni bizdən sonra gələn xanəndələrə də tövsiyə edirəm.